يا يا الجرة يا الشيبتي Thank you.
Bugünkü tədbir də bizim üçün çox önəmli və çox möhtəşəmdir. Çünki burada Türk dünyasından çox dəyərli, qiymətli qonaqlarımız var. Hər biriniz xoş gəlmişsiniz. Gələn ayaqlarınız var olsun. Burada sizin öz vətəniniz, öz eliniz bir Türk elidir. Nərdə bir Türk var, sonrası vətəndir deyilir. Burada sizin vətəninizdir. Və bizim dəyərli müzikçilər, hər birinizə təşəkkür edirəm. Bugün bizimlə gözəl tədbirdə birlikdə bugün paylaşdığınız üçün çox sağ olun, var olun. Növbəti nəmrəmiz olacaq Türk dünyasında çox sevilən, dünyanın hər yerində olduğumuz tədbirlərdə bizdən sevə-sevə çırpınırdı Qara Dəniz, baxıb Türk'ün var olun. İstəyirəm, növbəti.